Salam. Bugün sizə Türkiyə və İran xalçaları haqqında məlumat verəcəyik. İran xalçaları bildiyiniz kimi əsasən öz mürəkkəb və qəliz dizaynı ilə tanınır və bu günlərdə həmin dizaynı qoruyub saxlayır. İran xalçaları deyiləndə klassik dizayn başa düşülür. İndi isə əməkdaşımız sizə Türkiyə xalçaları haqqında məlumat verəcək. Türkiyə xalçaları əsasən avantqard və modern üslubda olur. Belə qənaətə gəldik ki, siz həm İran, həm Türkiyə xalçalarının istənilən üslubda, istənilən iplikdən hazırlanmış növlərini məhz Royal Ali Xalça mağazasından əldə edə bilərsiniz. Bizi seçdiyiniz üçün təşəkkür edirik.